Doğulanlar arasında oğlanların sayının qızlara nisbətən kəskin artımı cins nisbətinin pozulmasına gətirib çıxarır. Demografik tarazlığın davamlı olması üçün bu prosesin qarşısının alınması çox vacibdir. Qızların təhsildə, idmanda, elmdə uğur qazanmasına, sabahın güclü və nüfuzlu şəxsiyyətlərinə çevrilməsinə mane olan sosial normaları və qərəzli münasibəti dəyişdirməyə qadirik. Ədalətli cəmiyyət üçün qızlara dəstək olaq. Cinsə görə seçim gender əsaslı zorakılığın bir növüdür. Qızlarımız üçün layiq olduqları imkanları yaradaq. Övladlarımıza fərq qoymadan eyni sevgi və qayğı ilə əhatə edək. Qərar vermə prosesində qadın və kişilərin birgə iştirakı hər kəsin faydalana biləcəyi səmərəli dövlət siyasətinin formalaşmasına zəmin yaradır. Qadın liderləri dəstəkləyək və qadınların öz potensiallarını reallaşdırmasına mane olmayaq. Qadınların iqtisadi cəhətdən səlahiyyətləndirilməsi bərabər və ədalətli cəmiyyətin təməlidir. Qızların çox gəlir gətirən və kişi peşəsi sayılan sahələri seçim edə bilməsinə dəstək olaq. Silahlı münaqişələr, pandemiya və s. böhranlar ən çox qadın və qızlara mənfi təsir edir. Heç bir qadın və qızın kənarda qalmaması naminə bütün səylərimizi birləşdirək. Hər bir qızın məktəbə getmək, zorakılıqdan azad həyat yaşamaq, səhiyyə xidmətlərindən istifadə və ictimai həyatın bütün sferalarında tam iştirak etmək hüququ vardır. Qızlar üçün bütün imkanlarımızı səfərbər edək. Qız uşaqlarına layiq olduqları dəyərin verilməsi ailədən başlayır. Uşağa qayğı və qulluq da daxil olmaqla, məişət öhdəliklərini bərabər paylaşaraq, qadınların inkişafına təkan verəcək ədalətli davranış modelini təbliğ edək. Qadın gülərsə, şu ıssız mühitimiz güləcək. Sürüklənən bəşəriyyət qadınla yüksələcək.